Sevinç oldun da sen. Aygün. Kızını hiç öpmedin. Ölümden kaydıp bir öpmedin. Bir bağrına basmadın. Uçak neçe gündür burada. Hadi. Arzu olmaz şu anda. Ha. Aygün. Kızının zəhərlənməsindən xəbərin var idi sən. Mikrofona danış. Yox, xəbərim yox idi mənim. Xəbərin yox idi? Yox, yastıydım. Məncə xəbəriniz olmalıydı. Yox, xəbərim yox. Dünən burada dəfələrlə o söz deyildi ki, sizin qızınız evə gəlib, qəbul görmədiyinə görə yenidən intihar eləyib, ölüm qalım savaşı verib, 10 gün xəstəxanada yatıb, xəstəxanaya az qala biraz da geç çatsaydı, uşaq öləcəkdi. Uşaq deyirəm ki, uşaqdır. Kızım, mən soruşardınız səbəbini, niyə görə eləmişsən, nə dərman içmişsən? Çünki sizin kimi anası var. Səbəbi nədir? Gəlin birinci ittihamdan öncə, birinci soruşaq, səbəbi nə idi? Səbəbi işlə, mən gəldim işdən, gəldim, dedim ki, qızım, sən ya ərivi istəyirsən, gedəcəksən, ərivin yanında yaşamalısan, dedi, yox, yaşamaq istəmirəm, atamı istəyirəm, atamın yanına getmək istəyirəm. Dedim, bax, sən... ona getmək istəmirdi, niyə məcbur göndərdiniz? Məcbuna eləmirdim, zəvur. Mən də məcbur yerindəyəm, mən də başa düşün. Mən də anam evində qalıram, uşaqla sığışan yerim yoxdur, zadım yoxdur. Söz söhbətin içindəyəm mən də. Mən də qadınam, mən də anayam. Kim istəyə balasını atmağa? Heç bir qadın istəməz ki, anası balasız qala. O qız ölə bilərdi də, sənin xəbərin varmı? Ölsəydi günahkar kim olacaqdı burada? Demirəm günahkardan, günahımı boynuma alıram, mən də Mən də anayam. Ayıxan, nələr baş verir ailədə? Danışın biz ətrafın bərmanı. Dərman sən də yanındaydı. Yanında işin sən dərmanları. Bəli, baş gücəllənmələrim oldu. Onda mənə təhqir eləyirdi. Yalan danışma, yanında döyüldü. Dərmanı yanında içmirsən? Yox, yox, xeyri içmir yani. Onun sözünü uyuyub qalmış. Hələ bir tərəfdən üstümə gəldi. Sən ərə, uşaqkən getmirsən? Hə, uşaqla məcbur. Bibim oğlu özüdür, başqa adam deyil. Hər kim, həyatın zay olub, həyatın köplüyü olub. Olubdur. O gül üzlü körpəni niyə verir sizə ərə? Onun ərə gedən vaxtıdır. Onun ərə gedən vaxtıdır. Əziz Kübra xanım, kızım. O uşaq 2 yaşında olanda, ana zaten onu 2 yaşı olanda qoyub başqa birindən ailə həyatı qurub. Atası da gəlib onu nənəsinin evindən aparıbdır. Axı bir ananın uşaq həqiqətən uşağına baxsaydı, o zaman evləndiyi adamla bir yerdə aparardı uşağını. Sən 12 yaşında məhkəmə oldu da həyat yoldaşınla. Məhkəməm oldu həyat yoldaşınla. Heç ərə zad getməmişəm. İndi siz birini bilirsiniz, beşini bilmirsiniz. Yəni, mənim üstümə də gəlməyində. Biz bir bildiyimiz üstündən danışırıq, siz bir bildiyiniz üstündən danışırıq. 3 yaşı idi zəvur məlum. Gəldi mənim əlimdən atası içirdi hər gündə. Mənim günümü qara eləyirdi. Mən də 2 arvanın arasında necə oturum? Mən də cəmanımda, mən də yaşamaq istəyirəm, mən də yaxşı həyat istəyirəm. Gəldi atası mənə hadi qorxu gəldi, dedi ki, səni mənə başımı kəsəcəm, sən mənim uşağımı ver. Mən də polis kənd rəisi idi. Atasını da dəvət eləyək studiyamıza gəlsin, görək düz deyirsən, yoxsa yox, qoy gəlsinlər. Talih, siz keçin ora zəhmət olmasa, nəzrinlə bərabər keçin ora, qoy atası da gəlsin studiyamıza. Çünki Zahir bəy, bura qədər olan məlumatları hamısı qızın verdiyi məlumatları. Qoy valideynlər məlumat versin, nə proseslər gedir, biz ekspert olaraq fikrimi söyləyə bilək. Qoy Siraj da gəlsin, görək. Doğrudan mı belə olubdur və ümumiyyətlə onun özünü zəhərləməsi ilə bağlı mənə indi məlumat verdilər ki, qax prokurorluğunda məsələ açılıbdır, iş açılıbdır və bununla bağlı izahatlarınızı almaqdan ötürü neçə vaxtı ki sizi axtarırlar, heç birinizi tapmırlar ki gedib orada izahatınızı verəsiniz. Mən Xədicə ilə bağlı onu söylədim ki, Xədicə əvvəla xəstəxanada. Bunun yanında doğması yox, yaxını yox, qardaş yox, bacı yox. Gəlin, gəlin Siraj, keçin əyləşin. Yatanla. Ha? Niye belə əsirsən kızım? Ha? Niye qorxursan kızım? Qorxma yine. Sən bütün bu saat mən aləmi qatmışam bir-birinə. Baş prokurorluqdan belə, Daxili İşlər Nazirliyindən belə, hüquq mühafizə orqanlarından belə, icra hakimiyyətindən belə hamısı bu məsələdə artıq Ailə Qadın Komitəsinə qədər hamısına. Hamısına rəsmi şəkildə müraciət eləmişik. Sən qorxdun atanla? Nəyinlə qorxursan? Ha? Nədir? Çox gedəcək. Yox, yox. Biz onu
Əvvəla bu məsələyə Ailə Qadın Komitəsi də qatılıbdır. Prokurorluğumuz qatılıbdır. Mən deyirəm, indi birazdan prokurorluğun rəsmisi, baş prokurorluğun rəsmisi telefonla bağlantı eləyəcəyik. Və bu məsələ elə belə məsələ deyil. Azərbaycanda bugün mənə belə bir mesaj göndərdilər ki, onlar qaraçı, millət olaraq qaraçıdırlar. Öz ənənələri var. Onların ənənələrinə biz qarışa bilmirik, qardaş. Heç kimin sənədinə, Azərbaycan vətəndaşlarının, heç birisinin sənədinə burada başqa millət yazılmır. Hansı millət Azərbaycanlı yazılır. Hansı millət olur olsun? Hansı millətdən asılı olmayaraq, kimliyindən asılı olmayaraq, onlar Azərbaycanın vətəndaşıdırlar. Onda görün, Azərbaycanda nə qədər çox saylı millətlər var, az saylı xalqlar var. Biz indi onların hamısını öz ənənələrinin ixtiyarına buraxsaq hər kəsi ki, kimin ənənəsi nədirsə ona uyğun hərəkət eləyəcək, onda özbaşınalıq olmazmı? Bəs Azərbaycanın qanunvericiliyi nədən ötürüdür? Niyə hər kəsin pasportuna yazılıb Azərbaycanlı? Azərbaycanlı, onların harda yaşamasından, hansı millətə mənsub olmasından, kimliyindən asılı olmayaraq, vətəndaşlıq olaraq onlar Azərbaycan vətəndaşıdır və Azərbaycan qayda və qanunlarına tabi edilər. Tabi edilər. 16 yaşı olmamış siz bu qıza toy eləmişsiniz. Sirac, niyə? Sağ ol, müəllim, mən o uşağı... Mikrofona danış. Mən o uşağı 2 yaşında anası qoyub çıxıb gelib, o uşağı 2 yaşından mən özüm baxıb böyütmüşəm. Düz 14 yaşına kimi, 14 yaşında təzəldən bu anası ilə yenə çıxdı, getdi anasının yanında, ardısa 7-8 ay qaldı anasının yanında. Mən bir az düzdür acıq elərdim ki, 14 yaşına kimi mən baxdım, niyə çıxdın getdim o yanına, təzəldən yenə şey eləmərim, yenə getdim yanıma. Ondan sonra bu 15 yaşına çatandan sonra nənəsinin yanındaydı rayonda, anam baxırdı bunu. Sonra anam bir şey dedi ki, bəs bu qız əl çəkmir, nişan taxmaq istəyir ki, bu oğlanla nişanlansın. Mən razı olmadım açıq. Heç nişanında da olmadım. Bu özü istəyirdi. Özü, bəli. İstəməmiş. Bəli, özü bütün cəmaat hamıdır, cəmaatın içində özü şey dedi ki, bəs nişanlamalısınız mən. Həmin qaydada bu nişanlandı kənddə. Ondan sonra mən dedim, bu yaş tamam olsun, elə tez də uşaqdır. Gətdim yanıma Bakıya, burada saxladım yanımda. Dedim ki, 18 yaşdan bu uşaq da yetim uşaqdır. Nənəsi baxıb böyüdü bunun yoldaşının. Yetim deyil axı, ikiniz də saxsınız. Yox, uşağın, oğlan. Yəni ağır yaşlı adamdır. Onlar tələsdilər ki, biraz tez olsun, onun toyunu görək, nə bilim, nə bir şey yaşlı adamdır. Mən yenə vermirdim. Yenə öz elədi. Vallahi zahır məlum, Allahın da olsun, yenə öz elədi. Axı onun ixtiyarı səndə idi, o özü deməklə deyil, Sirac. Bilirəm, qoşulub qaçmaq söhbəti vardı. Evdə maması mənim yoldaşımla, zarla, elə bir söz söhbətlər vardı. Sən qoşulub qaçmaq istəyir. Bir il saxladım nişanını, zahır məlum. Qızım, bax, indi şəkillər var məndə. Əgər icazəsən, mən o şəkilləri göstərəcəm. Nələr yoxdur, bax, şəkillər. Bax, mən ona nətər baxmışam, şəkilləri hamısı mənim. Bir dənə o nişan şəkillərini, toy şəkillərini göstərin. Hamısı var mənim. Bəli, mən əldə eləmişəm bunların hamısını. Bu sənin qız toyundu da. Bəli. Hə? Bəli. Atan da o da qoluna girdi. Bəli. Amma burada məcburiyyət görsənmir axı. Burada heç uşaq deyilik. Burada məcburiyyət yoxdur qızım. Mikrofona. Özlərinə də demişəm. Bakıda nişan da atmaq istəyirdim. Qoymadılar. Nənəm mənə dedi ki, atan səni öldürəcəkdi. Zahar müəllim, gedəndə də bax, yenə dedim. Aydın məsələdir, Zahar, bunlar bu uşaqdan xilas olmaq istəyirlər. Ola bilər məndən çəkinir eləyir, istəmirsə şey eləməsin də. Atanın öz ailəsi, öz ailəsi Zahar bəy. Bunlar evlənməyib, evlənə bilməzlər. Evləniblər, Rəsmingahlar var bunlar? Yox, ər-arvat münasibətləri olur. Yox, demirəm, söhbət boşanmadan gedir. Yəni qız deyir ki, mənim istədiyim vardı, atam maliyyəti tölə bilərdi, ona görə mən susdum. Sən istədiyin vardı başqa. Yox idi. Bu bir il nişanlı saxlar. Qızım, neçənci sinifə qədər oxumusam? Hələ 15 yaşında nişanlı saxlar. Bir dəqiqə, hamı ərdən danışır. Mənim məktəb maraqlıdır. Sən neçənci sinifə qədər oxumusam? 7-ci. 7-dən sonra niyə məktəbə gəlməsin? Nişan, nişanlayıblar ki. Bakıya getdim. Nişanlandım və Bakıya getdim. O məktəb niyə sənə icazə verib, niyə tələb eləməyib? 7-ci sinifdən sonra... Yox, mənə ən pis təsir eləyən bilirsiniz nədir? 2 gün məktəbə getməyəndə məktəb zəng gəlir ki... Ən pis təsir eləyən odur ki, oradan belə bir zəng gəlir ki, əşi, onların kəndində onsuz da hamı bilir də belədir. Onlar qaxa aid deyil ki. Başa düşmədim, nətər yana qaxa aid deyil? Qaxda yaşayırlar, qaxa aid. Zahir bəy, biz parlamentli dövlətik. Necə yəni qaxa aid deyil? Bizim konstitusiyamızda Azərbaycan vətəndaşlarının qarşısında bərabərdir. Ərazi vahidinə, inzibati ərazi vahidinə daxildir bu kənd? Hansı rayonun? Qaxa aiddir də? Qaxın tərkibində deyil.
Yəni bunlara işıq pulu gələndə, qaz pulu gələndə, kommunal xidmətlərlə bağlı hər hansı bir məsələ olanda, seçkiyə gedəndə, hansısa bir addım atanda, bələdiyyə seçkiləri olanda, nə bilim deputat seçkiləri olanda bu adamlar ondan istifadə eləmirlər ki, siz bizə aid deyilsiniz. Ənəniyə gələndə niyə qaxa aid olmur ki? Yəni burada qaxın adını ləkələyəcək nə var ki? Söhbət ondan gedir ki, hadisə baş verir. Bu Azərbaycandır. Mən bunu qax kimi götürmürəm. Siz niyə ona o dəqiqə özünüzə götürürsünüz ki, bu qaxın adı niyə belə hallanır? Nə əlaqəsi var? Qax olsun. Bu hadisə Zaqatalada da ola bilərdi, Bakıda da ola bilərdi, Qubada da ola bilərdi, nə bilim Qarabağda da ola bilərdi, Gəncədə də ola bilərdi. Qaxın özündə nə qədər kənd var? Hər kənddə bir millət var. Qastrola gedən Deyir, haqqımda sözlər çıxar. Xacı, yalan danışmır, düzünü danış. Xacı, danış, dinə, atam nələr deyibdi mənə. Sən hamilə, sən nə bilmək? Zahar müəllim, bax, bu uşağı bu vəziyyətə gətirəm. 15 yaşlı qızına. O nişan söhbəti də həmsi bunun əlində olur. Dünən ki, efirdə qızının haqqında bu sözləri deyən birindən biz əlbəttə ki, bunu gözləyə bilərik. Ana ata kimə deyilir? Uşağını dünyaya gətirəndən sonra ona sahib çıxan insana deyilir. Mən ona sahib durmuşam, mən ona heç kəlmə də deyməmişam. Siz onun sözünü atasın, sözünü eynəmir. Sən ki, ona qarşı, niyə belə eləmişsən? 12 il görməmişsiniz, 2 yaşında qoyub getmişsiniz, 14 yaşında bu uşaq atasından qaçıb sizə sığınıb. Sizə sığınandan sonra da adına çıxartmadığını sözü almayıb. Uşaq pulu düzəltmək üçün apardı, uşaq pulu düzəltmək. Hələ biz üstə gələk, siz dünən telefonla qoşuldunuz, mən bu efirdəydim, studiyadaydım. Mən də evdə dünyaydım. Bir ana qızına ağzı alınmayacaq şərlər attı. Çünki mənə görə o şərdir. 15 yaşındakı uşaq ola bilər. O 15 yaşında yanlış qərarlar verə bilər, ayağın döyüb evlənmək istəyirəm deyə bilər. Amma siz ana-ata olaraq arxasında durub deməliydiniz ki, dayanın, sən hara gedirsən? Siraz, sən qoymamalıydın. Bu, heç bir halda sizin elədiyinizi haqlı çıxartmır. Nə ana olaraq, nə ata olaraq. Siraz, sən qoymamalıydın. Siraz, siz deyirsiniz ki, 14 yaşına kimi baxmışam, böyütmüşəm, amma sonra belə çıxır ki, öz evladımız, hansısa bir yaşlı qarının, nənənin, xanımın öləcək deyə evladının toyunu görmək üçün siz 15 yaşlı qızınızı oda atmışsınız. Yenə mən bir. Belə şey olur. Bir il mən bunu çalışacağım. Bir il nişanlı saxladım. Bilirsən, qardaş, bir də qulaq as. Ata-ana, ata-ana olmaq çox bəsit, sadə bir şeydir. Amma o sadə işi mükəmməl həyata keçirmək lazımdır. Siz uşağınıza sahib çıxmamışsınız. Ən əsas məsələ. Bugün burada olmağımın səbəbi ki, var. Ən əsas məsələ. Onlar mənə sevgi qayğı göstərmək. Ay gündə keçmiş həyat yoldaşı. Danış Xədicə, danış, mən səni işitmək istəyirəm, danış. Mən ana sevgisi, ana qayğı, ata qayğısı görmədim. Heç biri göstərmədi, prinsip apardılar. Bir-birinə artıq edib mənim həyatım məhzələdirlər. Hər deyəqə sən mənim yarıma gəlib, sən deyirsən ki, atam bu sözü deyib mənə gəlib. Hamısın sənə deyirsən. Onun şəkilləri var da mənə telefonda. Mənim şəkilləri var. Bazıların da şəkilləri var. Ananın gözündə nifrət var. Evladı elə baxmazlar. Elə bir düşünənidir. Qız uşağının, oğlan uşağının da. 14 yaşım var idi, mən ona qarşı ehtiyacım var idi. Getdim yanına, mən çöllərə saldı. Nə dedi çöllərə saldı? Düşdü dalınca, mən düşdüm meşələrə bilə. Bir gün axşama qədər meşədə qaldım. Niyə? Döyürdü məni, boğurdu. Niyə? Niyə ağır qaydardın da? Sən də sözə baxan olmalısın. Mən sənə Mən sənə niyə inanmalıyım? İndi dərman içməyin səbəbkarı olur. Çox mənə özür istəyirsiniz. Baxın, Aygün xanım, dünən siz telefonla zəng elədiniz, dediniz ki, mənim qızım sərbəst yaşamaq istəyir, rahat olmaq istəyir. O kresloya oturan kimi qurduğunuz birinci cümlə o oldu ki, mən ona görə ayrıldım ki, mən rahat olmaq istəyirəm.
Deməli siz uşaq dünyaya gətirəndən sonra rahat olmaq istəyirsiniz. Bu uşağın rahatlıq istəməyə bir ixtiyarı çatmır. Mən bir şey deyim Aygün sənə. Onu 12 il atası saxlayıb. Elə də elə deyil. Düzdür. 15 yaşına qədər də o saxlayıb da. Zavur o saxlayıb. 15 yaşından sonra yerində çox dəfə gəlir. Mənim yanıma gəlib. 15 yaşına qədər o saxlayıb mənə qulaq as. Gətirməliydiniz ki, o mənim canımın bir parçasıdır. O mənim üzümə adı qorxu gəlir. Mənim üzümə bıçaq çəkirdi. Ayda, nə bıçaq çəkirdi? Ana hissinin, ana duyğusunun qarşısında bıçaq nə deməkdi? Bundan başqa uşaq var. Siz soruşun, görün bir dənə nasqa alıb verib o uşağa. Bir dənə nasqa ayağına alıb. 10 yaşı var. Qızım, bax, indi heç olmasa ağlını yığ başına. Uşaqlarda 14 yaşından sonra xəsiyyət dəyişmə başlayır. Bu günləri siz o qızı ana ata olaraq başqa bir yollara, yan, necə deyərlər, ətrafında onu yoldan çıxartmasınlar deyə, pis yoldaşlara qoşulmasın deyə onunla evlatları sinənizə basmalısınız. Çünki həyat çox qorxuludur. Bu dəqiqə sənin qızın... Aydındır, Kübra xan, mən özür istəyirəm, mən bir şey soruşmaq istəyirəm. Qızım, həyat yoldaşında gəlib, buradadır. O da buradadır. Rəsmi deyil. Amma evləndiyi ər-arvad münasibətində olduğu insandan gedir. Deməli, qıza 15 yaşında nişan taxılıb, 16 yaşında isə 17 yaşı tamam olmamış avqust ayında, oktyabr ayında doğulub da sənin qızın. Sən dünə deyirdin ki, mən tarixləri bilmirəm. Sən necə ata olursan ki, sən qızının doğulduğu tarixi bilmirsən. Çox yaxşı bilir. Əşi, oxuma yazmaq olan... Elə problemlər ondan qaynaqlanır da. Toyda işlə gəmsiniz, Aygün xanım. Yox, yox, xeyr, toyda xəbərim vardı. Ailə qurban xəbərim var idi. Yox, xəbərim var idi. Məsuliyyətiniz var da, qardaşım. Xəbəri var idi. Məsuliyyətiniz var idi. Sənin qızının 16 yaşında ailə quranda, özündən 10 yaş böyünə verəndə, 5 yaş böyünə verəndə xəbərin var idi da, qardaş? Yox, 17 yaşı vardı, 18 saat qalmışdı. Mən eşitdim, icazə verirlər də, 17-18 saat deyəndə. Siraj, 17-nin tamamına 3 ay qalmışdı. 16 yaşı var idi onun. Nişanlananda da 15 yaşı var idi. Ərə gedəndə də 16 yaşı tamamıydı, 17-yə keçməmişdi. 2 ay, 3 aydan sonra, sentyabr, oktyabrda doğmuşsan da, 2 ay yarımdan sonra hələ onun 17 yaşı tamam olmuşdu. Bunlar məhəddi, 17 yaşı var, 18 artdı. Kim dedi? Bunun pasportu zədə hamsanasındaydı. Mən baxma, oxumamışam metrikası. Daha azdəki toyda xəbərim olmuyub? Yox, metrikası zədə pasportu onundadır. Toyunda mənim. Asının toyda iştirakı xəbəri var. Asır razılıq verir. Yox, yox, yox idi xəbərim, yox. Razılıq verir. Sən deyirsən ki, ondan xəbərim yox idi. Xədicə yalan deyir, atası yalan deyir, hamı yalan deyir, sən nəyə düz deyirsən? Zavur müəllim gəldi, dedi ki, atam səni məhliyə qoymur, heç mənim toyumu da gəlmir, sən mənim həyatımı dağıtma, mən istəyib gedirəm oğlanı, dedi. Mən də oturduğum yerdə oturdum sakitcə, heç səsimi də çıxartmıyım. Bəy nəmun şəkilləri var, bəy nəmun şəkilləri var. Səhətiniz yoxdur, əlacınız olsa durub birinci Xədicəni parçalayarsınız, sonra keçmiş həyat yoldaşınızı, sonra məni, sonra da burada oturanları. İmkanınız olsa durub bu dəqiqə burada, hamımıza burada yetərincə cavab verə bilərsiniz. Xədicəni uşağı saxlayandan bəri sənətdən anasında olub. Ay qardaş, bu saat burada sənətdən getmir. 7-ci sinifə qədər pasportum yoxdur. Sonra götürüb ona uşaq pulu düzəltdi. Bunun başqa bir uşağı da var yanında 10 yaşında. Bununla bir yerdə ikisində uşaq pulu düzəldi, nə qədər vaxt uşaq pulunu da alır. Mən uşağa baxıram, uşaq pulunu da alır. Deyə mənə de. Şey, indi uşaq pulunu alır, ancaq uşağa mən baxıram. Hə? Nədir? İrəmə, istəsə elə nifrətlə baxmaz mənə, həmişə təhqir eləməz. Mən bunun yanına gələm, həyatım, dedim ki, həyatım məhv olub da məni qəbul edir. Yox, dedi, məni itələdi, qoymadı qucaqlayıb. Yalan deyir, Zavur, gəldi qucaqladım, öpdüm, ağladım, bacımın evində idi. Heç anam gələ də gəlmədi, hələ anam gələ bunu razılaşmırdı evə qoymağa. Sən bura bu qeymdə niyə gəlmirsən, ev qeymində niyə gəlmirsən? Nə qeym, Zavur, neyim var mənim? Gəl, mənim şəraitimə bax, mənim heç qeymim var. Niyə sən mən başın qaynağına baxıram, saçımın qaynağına baxıram? Saçım qaynaqdır mı? Deyə ha. Saçım tökülür, deyə saçım çox tökülür, ona görə qoymuşam. Yəni ki, imkanın yoxdur onları da eləmədə. Hər şeyə imkanla baxırsınız. Uşaq saxlamağa imkanla, uşağı böyütməyə razıyam, pul lazımdır, imkan lazımdır. Amma sən də gedib ailə qurmuşsan, o da gedib ailə qurubdur. Ayrı-ayrı yerlərdə həyatlarınızı yaşayın. Məsələn, zaksın var. Rəsmi nikahın varmı? Yoxdur. Dedim də. 5 günlərdə yaşamıram.
Yaşayır, yalan deyir, evlidir de. Yaşamıram falan. Bəs bura gələn o insan kimdir səndən? Hansı? Sən dedin mənim həyat bunun yoldaşının xalası ikisidir. On yaşında kızdı oğlandı. Ben buna pis baksam sen niye 14 yaşından sonra kızını verdin? Bak o boyda ne? Saklanmıştın ha? Niye? O dünən analığından bir dənə də şikayet eləmədi. 15 yaşına kimi. Yekə kişi sən ayıp deyildi. Niye verdin? Özü istərdim, mən vermədim. Özü istərdim. Qoymazdın geçsin. Qoşulub qaçmaqla yoldaşma dəqiqə başlayıq. Sirac yaxşı da. Yaxşı da. 14 il əziyyətini çəkmişdin. Ona ana sən o pis olsaydı dünəndən burada deyərdi ki, analığım mənə pis baxıbdı. Bir kəlmə onun haqqında pis söz demədi o qız. Onun göstermediği kayığını o gösterdi mən. Bəs yekə oğlansan, o boyda əziyyət çəkmişsən, sən hara oda atırdın? İki yaşından bırakıp gedən qadının üstüne niye göndərirdin o uşağı? Mən göndermedim. Eləmə də belə, eləməyin də belə. Mən bir daha deyirəm, Azərbaycanda yaşayan, kimliyindən, milliyyətindən asılı olmayaraq, Azərbaycan pasportu daşıyan, Azərbaycan vətəndaşlığı altında yaşayan hər bir insan Azərbaycan qanunlarına tabidir. Mən birazdan biz baş prokurorluqla da əlaqə saxlayacağıq Kənan bəylə, Kənan Zeynalovla. Və onların da deyəcəkləri var. Bu məsələ artıq ciddi şəkildə üzərinə düşülüb. Mən təşəkkürümü bildirirəm baş prokurorluğumuza, Daxili İşlər Nazirliyinə, Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinə. Artıq o məqam deyil ki, elə hər kəs evindən qaçacaq, gələcək, zaur yerləşdirəcək, bilmirəm kim yerləşdirəcək, kim sənə yerləşdirəcək. Bu şeylər olmamalıdır. Bu şeylərdə kimlər cavab deyirsə, onlar da danışmalıdırlar. Və ailə, mən danışacaq indi birazdan, mən Qax rayon icra hakimiyyətinin nümayəndələri ilə də danışmaq istəyəcəm ki, görək, onlar bu məsələ üzrə nələr eləyəcəklər. Birazdan əlaqə, birazdan əlaqə saxlayın. Mənə o nömrələri qoşun, zəhmət olmaz efirə. Mən bugün, bəli, indi bir telefon zəngimiz var. Güllü kəndi icra nümayəndəsi telefondan bağlantıdadır bizdə. Alo. Bu qızı sən bir ana kimi yanında 18 yaşına qədər böyüdə bilməzdin. Sən ondan aliment tələb eləyə bilməzdin. Niyə eləmədin bunların heç birisini? Eləməmişəm də çünki... Niyə? Nə biləm. Başım çıxmıyor. Bibim oğlu deyə heç nə eləmədi o. Nə olsun bibin oğludur? Nə olsun bibin oğludur? Bəs indi bundan sonra bu qızın taleyi necə olacaq? Nə fikirləşirsiniz? Ümumiyyətlə mənə maraqlıdır. Sizin hamınız burada məsuliyyət daşıyırsınız. Sən ata kimi, sən ana kimi, sən də bir insan kimi ki, hansı ki az yaşlı bir insandan cinsi münasibətdə olmuşsan. Və bütün bunların hamısı məsuliyyətdir. Və cinayət məsuliyyətidir. Mən bilmirəm, siz nəyə arxayınsınız. Amma artıq baş prokurorluq da bu məsələ ilə məşğuldur. İndi nümayəndəliyi də zəng vuracaqlar və danışacaqlar. Mən bilmirəm, siz nəyə arxayınsınız. Niyə bu qədər rahatsınız? Alo. İlqar müəllim. Salam aleyküm, Zahir bəy. Salam İlqar bəy, salam. Hərbinizi salamlayıram. Çox sağ olun. İlqar bəy, Güllük kəndində belə bir hadisə baş verib. 16 yaş, 17 yaş tamam olmamış bir qızın toy mərasimi keçirilibdir. Bundan xəbəriniz olubmu sizin ümumiyyətlə? Zahir bəy, mən bir 2-3 dəqiqə danışmaq istəyirəm. Xarş edəm, ekspertlərdən də dəyərli. 5 dəqiqə fikrimi çatdırım, mən hər şey aydın olacaqdır orada, nə var, nə yox deyə. Buyurun. Buyurun. Bu hadisə Avqust ayında baş veribdir, bu hadisənin üstü açılmayıbdır. Avqust ayının 25-ində baş verib. Həmin oğlanın bu qızı alan, bir nə varsa, evlənən. Bəli. Xalasının kişinin anası bundan 30 il qabağı rəhmətə gidibdir. Atası da oğlanın türmədədir, indi həbsdədir. Onun xalasının kişisi mənim yanıma müraciətə gəldi. Ki, yəni ki, qızı evləndirməsi molla nikahıdır, deyək ki, dini nikah. Bəli. Mən də ona dedim ki, yaşını şey yaşdı. Bizim pasportu bizdə yoxdur. Bizim kitablarda olan hamısının qeydiyyatı var. Baxdıq, gördük, elə 16 yaşı var, 17 yaşı bitməyibdir. Bəli. Mən başa saldım, qəti şəkildə bu olmaz. 18 yaş bitməmiş, bu nikahlama mümkün deyil. Zaksda onu da dövlət vermir. Bəli. O rəsmi şeydir. Bəli. Bunlar razılaşdılar, deyək ki, 18 yaş bitsin.
Nə bilim, mənə sıxasiyyat 17 yaşı yarımdan icraatı məhmin icazə olaraq. Bəli, bəli. O qanun da qaldırılacaq artıq, onun da üzərində iş gedir. Qəti şəkildə buna imtina elədik və başa saldıq, özü razılaşıb getdi ki, başçısı oldu, toy eləməyəcək. Bunun toyun əsas bahiskarı bunun atasıdır, Siraj. Sirajdır. Bu vaxt xəlbət, bu uşaq Bakıda olurdu atası ilə, 15 ildən yuxarı Bakıdadır. Bəli. Atasının mən çoxdan bu işi keçdiyim gündən görməmişəm. Buna o xəlbət gəlib kənddə də yox, qonşu kənddə, bir neçə kənddə, aralı kənddə buna toy veribdir. Həmin Güllük kəndində olmayıb toy? Yox, yox, Güllük kəndi, Muxaq kəndində olubdur, qonşu rayondadır. Heç bizim rayonda da olmayıb. Aha. Xəlbət evləniblər. Bu hadisəni mən başa eşitdim bu polisə, bu qız müraciət edəndə ki, yəni evlənib, boşanıbdır. Aha. Biz ondan sonra rayon komissiyası da bunun məşğul oldu. Uşaq inspektoru, bütün hamımız yığılıb komissiyayla. İclas keçirdik. Bunların atası, valideynləri ilə, anası ilə, dayısı ilə, hamısı ilə bir yerdə. Oldu mu bu? Onlarla görüşdük, danışdıq. Şəkilləri də bugün də var. Siz getmişsiniz mi? Polisdə də oldu. Həmin getmişəm hə. Onlara başa düşük, sağ olun ki, bu hərəkət düzgün deyil. Yəni bunlar hamısı toydan sonra baş vermişdi, yoxsa toy olmamışdan? Toydan sonra, bəli. Toydan sonra, hamısı toydan sonra. Ay İlqar müəllim, ay sənə qurban olum. Axı bu toydan sonra bunun nə mənası var bu iclaslar? Yox dedik. Toydan sonra, aha, amma gedib gizlin eləyiblər də. Polisə gedib şikayət eləyib. Gizlin eləyiblər, belə başa düşdüm ki. Başqa kənddə eləyiblər. Başqa kənddə eləyiblər bunlar toyu. Bu millət elədi ki, bizim Güllü kəndi böyük kənddir. 7 kilometr uzun olan kənddir. Qax rayon bu ərazidə rayonların içində ən böyük kənddir. Bizim Karina yeri əhalidir. Bu, demək yaşayan bu millət, elə bir qaraçı deyirlər bizdə. Bu Hint tayfasıdır, elə bil ki, o 70-ci ildə seriyə daxil olan millətlərdəndir. Deyir, Azərbaycan vətəndaşlarıdır, bəli. Bu arada kampaq yaşayırlar, bu Qapçay kənd vətəndaşlarıdır bunlar. Qonşu kənddə yaşayırlar. Həm Meksika türkləri yaşayır, həm bu millət yaşayır. Həm yeri dildə onları qaraçı deyirlər. Amma Azərbaycan yani vətəndaşları. Kampaq yaşayır, onlar heç kimə sirrini də vermir. Məsəl üçün, axşam sonra kimsə gidib soruşur ki, plankez evdənmə, heç vaxt bir-birini satmırlar. Yani, bu hadisədən də bizim xəbərimiz olmuyubdu. Xəbərim olan kimi də mən bunu müdaxilə elədim. İcra hakimiyyətindən də bunu müdaxilə elədilər. Aydın da, bəs xəbəriniz oldu, müdaxilə olundu, hüquq-mühafizə orqanlarına deyildi mi? 25 yaşında bir kişinin 16 yaşında az yaşlı ilə cinsi münasibətə girməsinə, buna evlilik deyil, bu cinsi münasibətə girməkdir, bu qeyri-qanunudur. Və bunun üçün hər hansı bir qanuni çərçivədə hər hansı bir addım atıldı mı? Bəli, bəli. Nə edildi? Adam bugün bu polis, burada studiyamızda. Polis şöbəsində uşaq inspektoru var, icra hakimiyyətinin müavini, onun köməkçiləri. Bəli. Şura var da, az yaşlılarla bəli, qədər. Bəli, biz bir yerdə bunu tədbir keçirdik. Yox, mən onu bilirəm. Yəni, bax, bu az yaşlı ilə cinsi münasibətə girdiyinə görə Orxan üçün hər hansı bir tədbir görüldü mü? Görülübsə, bu burada studiyada nə gəzir? Tədbir prokuratura bunun haqqında cinayət işi qaldırıbdır, rayonda. Aydındır. Təşəkkür edirəm zənginizə görə. Çox sağ olun. Və indi baş prokurorluqla biz əlaqə saxlayacağıq Kənan müəllimlə. Zəhmət olmasa, bu məsələ ilə bağlı nə iş görülübsə, bu indi burada söyləniləcəkdir və bu bir daha görkə olsun o valideynlərə, o atalara, o analara ki, uşaqlara öz əşyası kimi baxırlar. Mənim uşağım da özüm bilərəm. Səndən qabaq o dövlətin vətəndaşıdır. Sənin övladın ola bilər. Amma bu ölkənin vətəndaşıdır. Və sənə, sənin kimi insanlara, sizin kimi insanlara heç kimə imkan verilmir. İxtiyar verilmir ki, o bu cəmiyyəti körlasın. O bu cəmiyyətdə öz qaydalarını təlqin eləsin. Biz beləyik, belə istəyirik, əcəb eləyirik desin. Əcəb eləyirik deyiriksə, onda hamı dursun desin ki, mən əcəb eləyirəm, nə təsdirəm, elə yaşayıram. Xaos, özbaşınalıq, hərci-mərcilik, hərə nə təsdirsə öz qanunu ilə yaşamalıdır. Zarbə, sizə çox minnətdarımı bildirirəm ki, bu günləri, bax, zəng eləyəndən gələnlər qardaş, hamısı bu ailənin qabağında bir qaraçı madəsi işlədir. Bir neçə gün bundan öncə ailə, qadın, uşaq problemləri üzrə dövlət komitəsində böyük bir tədbir keçirilibdir. Dekabr ayının 16-sına qədər bu tədbir davam eləməlidir. 16 rayonda, 16 kənddə, bilmirəm neçə kənddə davam eləməlidir. Və biz də buradan hər zaman çağırış eləyirik ki, bu şeylərə qarşıyıq. Qarşı çıxırıq, orada danışılırdı, burada danışılır, hər yerdə danışılır, amma marifləndirmə bundan artıq nə tər ola bilər? Necə ola bilər? 16 yaşında bir qız, atası da əhəmiyyət vermir, görürsən deyir ki, atası eləyibdir hamısını.
Zarbe çok çok üzülürsün. Bir niye deyir atası Eliyev'dir? Bugünler Azerbaycan'da, bak bu numunedir ki Azerbaycan tarihinat bir dövrətdir. Burada yaşayan milliyetten asıl olmayan hamısı bizim kanunlarımıza tabidir. Ona göre de zengeleyenler bu kendin sakinleri qaraçıdır diyen ifadesi işletmezler. Bunlar Azerbaycan vətəndaşları. Ay kardeş fərqi nədir? Ay kardeş bu fərqi nədir ki? Bu ülkenin vətəndaşı deyilir hamısı. Zarbe, yok fərqin. Bu ülkenin vətəndaşı deyilir. Onlar kompaktlar. Onda belə başa düşmədim. Onlar belə çıxır ki, həmin o qaraçı dediyiniz toplum ki yaşayırlar. Onlar orada cinayet de törətsə biz orada kapalıdır, girə bilmirik deyəcəyik. Yani zaten onu söylemek istedim ki, yani biz mesela proqramı mən daha... Mən hal-hazırda baş prokurorluğun mətbuat xidmətinin böyük prokuroru Kənan Zeynalovla hal-hazırda canlı bağlantıdayıq. Kənan bəy, hər vaxtınız xeyir olsun. Məsələ ilə bağlı sizə də məlumat verdik. Buyurun, buyurun. Mən icazənizlə hər kəsi salamlayardım və bu qeyd olunan faktla bağlı məlumat vermək istərdim mətbuatlı. Belə ki, dekabrın 5-də Xədicə Kərimovanın, 2005-ci il təvəllüdlü Xədicə Kərimovanın dərman zəhərlənməsi diaqnozu ilə xəstəxanaya daxil olmasıyla bağlı Qax rayon prokurorluğunda araşdırma aparılır. Bəli. Və bugünkü günədək araşdırma zamanı Xədicə Kərimovanın anası Aygül Mirzəyevanın, dayısı Tural Mirzəyevin və xalası Günel Mirzəyevanın izahatları alınır. Lakin Xədicə Mirzəyeva Bakı şəhərində yerləşən xəstəxanaya evakuasiya olunduğu üçün onun izahatı hazırki vaxta dək izahatı alına bilməyib. Bəli. Lakin hazırda fakt üzrə rayon prokurorluğunda araşdırma davam etdirilir və sizi əmin edirəm ki, iş üzrə obyektiv və hər tərəfli araşdırma aparılacaq və qanuni qərarın qəbul olunması təmin olunacaq. Eyni zamanda məlumat vermək istəyirəm ki, Xədicə Kərimovanın hazırki mövcud vəziyyəti ilə bağlı Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinə bildiyiniz kimi müraciət olunub. Bəli. Və Xədicənin vəziyyəti qiymətləndiriləcək, ona lazımlı sosial xidmətlər göstərilib və göstəriləcək. Eyni zamanda Zuhar bəy, mən bildirmək istərdim ki, istintaq zamanı hər bir detal üzrə araşdırma aparılacaq, məcburi nikaha daxil olma, özünü öldürmə həddinə çatdırma və ya başqa bir cinayət əməlinin tərkibi olduğu halda İş üzrə qanuni qərarın qəbul olunması və ya həmin şəxsin məsuliyyətə cəlb olunması təmin olunacaq. Kəlan bəy, mən çox təşəkkür edirəm sizə. Minnətdarlığımı bildirirəm biz baş prokurorluğumuza. Sizə xüsusilə təşəkkürümü bildirirəm. Çünki dəfələrlə mən sizə açıq deyəcəm. Gəncədə bir hadisə baş vermişdi. Maştağada bir hadisə baş vermişdi. Bakı kəndlərinin bir neçəsində məhz uşaq məsələləri ilə bağlı, zorakılıqla bağlı məsələlər baş verən ki, biz həmən dərhal baş prokurorluğa müraciətimizi eləmişik və Kənan bəy anında bu məsələlərlə bağlı məsələni qaldırıb və Gəncədə bir uşağa doğrudan da çox böyük bir işkəncə verirdi. Mən xatırlayıram bunların hamısını və yerində heç bir 10 dəqiqə çəkmədi. Gəncə prokurorluğu ayağa qalxdı və hadisə yerindən uşağı oradan həmən aldılar. Yəni məsələyə bu qədər içdən və bu qədər belə deyək də yanaşdığınıza görə, operativ yanaşdığınıza görə sizə minnətdarlığımı bildirirəm və inanıram ki, bundan sonra Xədicənin həyatında belə bir hadisələr baş verməyəcəkdir. Minnətdaram sizə, Kənan bəy, çox sağ olun. Və bir daha söyləyim ki, bizimlə canlı bağlantıda Baş Prokurorluğun Mətbuat Xidmətinin böyük prokuroru Kənan Zeynalov idi. Mən bir daha söyləyirəm, bu ölkə yiyəsiz, sahibsiz deyil, qardaş. Qanun var. Uşaq səninki ola bilər, səninki də ola bilər, sən doğa bilərsən, o əkə bilər, nə bilim, biri dünyaya gətirə bilər. Amma heç kimə o səlahiyyət və o hüquq verilməyib ki, o uşaqdan istədiyi kimi istifadə eləsin. Kimə istəyir versin, kimə istəyir satsın, kimə istəyir alsın və heç kimə də ixtiyar verilməyib ki, az yaşlı ilə cinsi əlaqəyə girsin. Səninki ər-arvadlıq deyil, qardaş. Səninki evlilik deyil, ailə deyil. Hani, ailədir, niyə yanında deyil? Ailədir, niyə yanında deyil? 3 ay bundan qabaq sənə razılıq verən qız niyə sənin yanında deyil? Niyə qaçıbdır? Görürsən uşaqdır. Görürsən qanmır. Görürsən başa düşmür. Heç o bilmir ki, ər nədir. Heç o bilmir ki, o ev nədir. Bax, görürsən az yaşlı ilə nigaha girib özünüzü zibilə salırsınız. Və bugün sən artıq məsuliyyət daşıyırsan. İndi cinayətdir, cinayət deyil. Hər nədir onu prokurorluq araşdıracaq. Mən burada müstəntiq deyiləm, prokuror deyiləm, prokuror deyiləm, polis rəisi deyirəm ki, mən bu barədə danışam. İslamiyyə çörə yaparar. Sən indi gördün mü ki, nəyə görə deyilir ki? Bax, gördün mü ki, indi nəyə görə deyilir ki, az yaşlı ilə nigaha girmək olmaz. Çünki onun başı hələ qaynatmır ki, onu nə qərar verir. 15 yaşında bu deyə bilər, səni sevirəm, ölürəm, özümü öldürəcəm, gəl, səndən yoxdur. 16 yaşında səndən gülmə günə, ne?
Nə gülürsən? Zahir müəllim. Onun nə səlahiyyəti özündədir, nə də ağlı təpəsindədir. Ay, sağ ol. Niyə görə deyirlər ki, 18 yaşına çatandan sonra insanın IQ səviyyəsi inkişaf eləməlidir, ay kişi? Sən az yaşlı ilə getmir. Görürsən, yanındadır qardaş. Görürsən, yalan gerçək öz həqiqətlərini danışır. Bəlkə dediklərinin heç bəlkə 30% yalandır. O evdə də yalan...